Dövlət Gömrük Komitəsinin Kinoloji Mərkəzi 1997-ci il 30 sentyabrda gömrük sahəsində yük pozmalara qarşı mübarizə baş idarəsi əməliyyat idarəsinin tərkibində kinoloji şöbə yaradılır. Şöbənin fəaliyyətinin genişləndirilməsi üçün 2003-cü il 30 sentyabrda kinoloji mərkəz kimi istifadəyə verilir. Mərkəz öz parametrlərinə, texniki və avadanlıq təchizatına görə regionda analog olmayan müasir standartlara uyğunlaşdırılır. Kinoloji mərkəzin bazasında eyni vaxtda yüzbaş xidməti itsaqlamaq, onlara tibbi qulluq göstərmək və təlim eləmək mümkündür. Mərkəzdə həmçinin cins küçüklərin çoxaldılması, böyüdülməsi və saxlanılması həyata keçirilir. Mərkəzdə olan müxtəlif növ cins itlərin saxlanılması və qidalanmasına xüsusi önəm verilir. Hər bir it kinoloqlar tərəfindən vaxtı-vaxtında yeməklə təmin edilir. Qış mövsümü olduğu üçün biz gündə 2 dəfə yemləndiririk. Quru yemlə qidalanırlar, xüsusi itlər üçün olan. Aldıqları korumda hər itin özünə görə, çəkisinə görə qidalanırlar. Yay mövsümündə isə təbii ki, isti olduğu üçün çox vaxtı, yəni bir dəfə qidalanırlar. Elə itlərimiz olur ki, təbii ki, onlara iki dəfə ehtiyac olduğunda iki dəfə qidalandırılır. Amma normalda hər itdə, yəni gündə bir dəfə qidalanır. Bizdə xidməti itlər olduğu üçün, onlar daha aktiv olduqları üçün onlara profilaktik olaraq oynaqlarına daha yaxşı təsir göstərməsi üçün xüsusi vitaminlər veririk. Onlardan da bərabər digər vitaminləri də yəni qəbul edirlər. Mərkəzdə olan cins itlər əsasən kinoloqlar tərəfindən təlim otaqlarında xüsusi olaraq ilkin təlim metoduna aktiv və passiv metodlara öyrədilir. Bu otaqda gördüyünüz kimi müxtəlif təlim alətləri vardır. Hansı ki, bunların bir çox mahiyyətləri funksiyalardan ibarətdir. Məsəl üçün, bu təlim alətinə baxdıqda biz görə bilərik ki, bu nə üçün istifadə edirəm, bunu izah eləmək istəyirəm. Burada biz axtarış itinin aktiv və yaxud pasiv işarə verməsi üçün nəzərə tutulmuşdur. Oyuncağımızı bu istiqamətdə yerləşdikdən sonra axtarış iti onu almaq istəyir hədəf olaraq, ancaq ala bilmədiyi üçün biz ona lazım olan İstiqamət verir, otur, uzanmaq, yaxud aktiv işarə verərək biz buradan belə istifadə açırıq şüşəni və axtarış iti onu aldıqdan sonra artıq itdə stereotip yaranır ki, mən öz hədəfimi çatdım və həmən işarəni biz ondan ala bildik. Hal-hazırda axtarış itimiz başlayacaq təlimə. Kinoloqlar tərəfindən mərkəzdə olan itlərə lazer şüası vasitəsilə passiv axtarış tədbirləri də keçirilir ki, bu da öz növbəsində partlayıcı maddələrin qanunsuz yolla gömrük keçid məntəqələrindən keçirilməsinin qarşısını almaqla bərabər təhlükənin də baş verməsinə imkan vermir. Xidməti it Simba, 1 yaşı var, 8 həftəsindən təlimə başlamışıq. Təlimlərdə ilk növbədə passiv işarə eləmə, üzərində işləmişik, sonra istədiyimiz iyi əlavə eləmişik. Lazerdən axtarışdan məqsədi odur ki, 5-10 və yaxud 15 maşının, bir neçə avtomobilin və yaxud bir neçə hədəfin içindən istədiyimiz hədəf lazerinə istiqamət veririk. Yəni, itə artıq istədiyimiz hədəfi birbaşa yönəldirik. Passiv işarə etmənin də məqsədi olduğundan ibarətdir ki, partlayıcı maddə aktiv işarə etmə olanda partlayış ola bilər. Ona görə də it passiv işarə edir və kinoloq hədəfə yaxınlaşmır. Ümumiyyətlə yaxınlaşmır. Passiv işarə etmədə it donur. O da onun üçündür ki, cırmaq və yaxud dişləmək olduqda partlayıcı maddə partlaya bilər, aktivləşə bilər. Onlara bəzən gömrükçülərin dostu da deyirlər. Mərkəzdə olan itlərə mütəmadi olaraq kinoloqlar tərəfindən müxtəlif istiqamətlər üzrə xüsusi təlimlər keçirilir. Məhz onların dostluqları da elə bu təlimlərdən başlayır. Təkimliyimdə olan Arman ləqəbli Alman
çoban iti narkotik vasitelerin axtarışı üzrə hazırlanmışdır. Narkotik vasitelerin 4 iyisini bilir. 2 yaş yarımdır. Məndən dostluğu il yarımdır. Məndən dostluq edir. Bir yerdə xidmət aparırıq. Arman dostluq deyəndə itlə dostluq onu nəzərdə tutulur ki, hər hansı bir işi görəndə, hər hansı bir axtarışa gedəndə kinoloqla it arasında elə münasibətlər var ki, həmin münasibətlər gözlə görülmür, ya sözlə ifadə olunmur. İnsanın kinoloqun əhval ruhiyyəsi necə olursa, it də həmin əhval ruhiyyəyə uyğunlaşır. Əgər mənim əhval ruhiyyəm yüksəkdirsə, it də axtarışda yüksək nəticələr göstərir. Biz də çalışdığımız qədər itlə işləyəndə əhval ruhiyyəmizi yüksək tutmaq istəyirik ki, itin axtarışı daha da effektiv olsun. Aktiv reaksiya verir narkotik vasitələri tapanda, işarə verir bizə. Kinoloji mərkəzi kinoloqların nəzəriyyəsi də diqqətə alınır. Təlimdən əvvəl kinoloqlar nəzəriyyə ilə tanış olurlar. Dərs otaqlarında onlara itlər barədə onların cinsi, davranışı, iyi bilmə qabiliyyəti və digər aspektlərdə dərslər keçirilir. Gördüyünüz bu hissə qaçaqmalçıların istifadə etdiyi bir çox yerlərdən bilinir. Belə ki, bu yerlərdə gördüyünüz kimi çoxlu sayda hər hansı bir əşya gizlətmək mümkündür. Belə ki, əməkdaşlarımız bir çox hallarda qapını açır, içəriyə baxış keçirdir və daha sonra bu hissəni unudur. Unutmaq lazım deyil ki, bu hissə qaçaqmalçıların bir çox halda istifadə etdiyi yerlərdir. Ona görə də təlimçilər bu yerlərdə axtarış itlərini cəlb edərək baxış keçirməkləri zəruri və vacibdir. Mərkəzdə olan itlərin müayinəsi də nəzərə alınıb. Burada yaradılan müayinə otağı müasir avadanlıqlarla təchiz edilib. Bu da itlərin vaxtı-vaxtında müayinə edilməsinə şərait yaradır. Bizim Ançar ləqəbli Malino cinsli itimizdir. Hər gün olduğu kimi, yəni profilaktik müayinələrə gəlirlər, amma bu günlərim Ançar çox xüsusi bir gündür. Bu günlərim qurt dərmanı qəbul etmək üçün gəlib, həm də ona görə yəni bu prosesləri mən sizə göstərəcəm indi. Qurt dərmanı adətən ac qarına verilir. Bizdə olan qurt dərmanı, yəni bir tabletka 10 kilograma getdiyi üçün, bunun üçün 3 tabletka qəbul edəcək. Bir də ağzını açıb, dilini kökünə qoyuruq. Qurt dərmanı qəbul etdikdən 1 saat sonra artıq qida qəbul edə bilər. Bu bizim Rasiya ləqəbli itimizdir. Növbəti profilaktika üçün müayinəyə gəlmişdir. Lakin biz bunu bir ay bundan qabaq cütləşmişdik damazlıq və dölçülük məqsədi ilə. İndi biz bunun, yəni bizdə olan uzi aparatı ilə müəyyən edəcəyik hamiləliyi necə gedir, hamiləlik balaları necədir orada. Heyvanlarda da uzidən istifadə olunur. Təbii ki, tək hamiləliyi müəyyənləşdirmək üçün deyil, digər daxili orqanlarına da baxmaq üçün, müayinə etmək üçün istifadə edirik. Bu bir balamızdır. Düzdür, uzi heç vaxt bizə dəqiq bala sayını demir. Amma müəyyən etmək olar ki, təxmini olaraq neçə balası olacaq. Bunun haradasa növbəti baxımda 3 balası var. Bu iki konkret gözləyirlər. Bu artıq 30 günlüydü. Hamilə olan itlər təbii ki, xüsusi diqqət və qayğıya ehtiyacı var. Ona görə də onların rasionları xüsusi də diqqətdə olur. Lazım olan hamilə itlər üçün vitaminlər qəbul edir ki, balamız da və anamız da çox sağlam olsunlar. Hal-hazırda biz 3 küçüyümüz var. Onların növbəti hər ay biz bunların inkişafını nəzərdə saxlayırıq. Və yəni ki, çəkilərini nəzarət elədiyimiz üçün bu gün də gətirmişik növbəti dəfə onların çəkilərini çəkmək üçün ki, inkişaf necə gedir. Və ona görə də zəhmət olmasa göstərəcəm. Çəkilərinə uyğun da qidalanmasını təbii ki, biz yemlərini artırmalıyıq. Hal-hazırda bu 6 kilo çox yaxşı nəticələsində artım var. Deməli, bunlar 3 aylıqdılar. 2 aylıq
3 aylık peyvendleri de tam olunub. Deməli 3 ayından 4 ayından başlayır diş değişimleri ve ona göre de bunların vitaminler xüsusi diqqət yetirmek lazımdır. Qidalamalarının xüsusi diqqət etmek lazımdır. Çünkü hem büyüyen, inkişaf eden organizm olduğu için, hem de diş değişende bedende olan vitaminler, minerallar deposu azaldığına göre, ona göre xüsusi diqqət olmalıdır bunlar için. Kinoloji Mərkəz yarandığı dövrdən itibaren bir sıra uğurlara da imza atıb. Dövlət Gömrük Komitəsinin Kinoloji Mərkəzi müxtəlif beynəlxalq yarışlarda iştirak edərək bir sıra uğur və nailiyyətlər əldə edib. İstər Ümumdünya Gömrük Təşkilatı ilə bir cəməkdaşlıq, istərsə də beynəlxalq yarışlarda əldə edilən uğurlar bunu deməyə əsas verir. Mərkəzimiz 4 hektara yaxın ərazidən ibarətdir. 100 baş axtarış itinin saxlanması üçün nəzərdə tutulan saxlanıcı yerlərdən baytarlıq klinikası, damazlıq və dölçülü işin təşkil üçün bölmədən, iki böyük təlim meydançasından və digər lazım olan təlim otaqlarından ibarətdir. İşimiz və istiqamətimiz əsasən axtarış itlərin narkotik vasitələri, silah, sursat, partlayıcı maddələr üzrə hazırlamaq, təlimləndirmək və təyinatı üzrə gömrük sərhəd keçid nəzarət məntəqələrinə təhkim etməkdir. Eyni zamanda təlimçilər, instruktor kinoloqlar və kinoloqlar üzrə də əməkdaşları hazırlayırıq, ixtisas vermə və ixtisas artırma təlim kurslarına da cəlb edirik. Ümumiyyətlə, xidmətimizdə əsasən Alman, Belgiya, Hollandiya çoban itlərindən, Rus, İngiliz, İspaniyerlərindən, Labrador, Golden Retriever kimi cins itlərdən axtarışda istifadə olunur. İxtisas vermə təlim kursları 3-5 ay müddətində, ixtisas artırma təlim kursları isə 2-3 ay müddətində təlim olunur, hazırlanır. Ümumilikdə 2020-ci il ərzində axtarış itlərinin köməyi və dəstəyi və tətbiqi nəticəsində 1 ton 450 kilogramdan çox müxtəlif narkotik vasitələr, 101 min ədəddən çox müxtəlif tütün məhsulları və digər qaçaqmalçılıqlar aşkar edilərək dövrədən çıxardılmışdır. Bundan başqa, mərkəz müxtəlif beynəlxalq yarışlarda, daxili və xarici sərgilərdə iştirak etmişdir. 2019-cu ilin sentyabr ayında Moskva şəhərində keçirilən Müstəqil Dövlətlər Birliyi gömrük orqanlarının kinoloji strukturları arasında keçirilən yarışlarda əməkdaşlarımız birinci yerə layiq görülmüşdür. 2015-ci ildə Ümumdünya Gömrük Təşkilatı və Dövlət Gömrük Komitəsi arasında imzalanmış memorandum əsasən Kinoloji Mərkəzə Regional Kinoloji Təlim Mərkəzi statusu verilmişdir. Bir çox hallarda əməkdaşlarımız və xidməti axtarış itlərimiz birlikdə təlim olunanda biz onların xarakter və xüsusiyyətlərinə fikir veririk. Belə ki, əgər bizim təhkim etdiyimiz axtarış itimiz pasiv yaxud aktiv əməkdaş isə pasivdirsə, o zaman pasiv it də axtarış iti də pasivləşə bilər. Bunlar hamısı nəzərə alınır, təlimatı üzrə uyğunlaşdırır və hazırlanır. Damazlıq və dölkül bölməmizdə isə axtarış üçün yararlı olan itlərin əldə olunması üçün yavru balalar əldə edilir. Burada da iki istiqamətə bölünür təlimlər. Belə ki, 5 aya qədər itlərin təlimləndirilir. 5 ayından sonra istiqamət hansı axtarış üzrə biz onları artıq istiqamətləndirərək balansa götürürük və təlim eləyirik. Bizim hal-hazırda olduğumuz yer damazlıq və dölçülü bölməsidir. Gördüyünüz bu yavru balalar bizim gələcək xidmətdə istifadə oluna biləcək yavrulardır. Hələ ki, bunlar tam hazırlaşmayıb, formalaşmayıb. Ancaq əgər bunların iybilmə qabiliyyəti, axtarış qabiliyyəti, oyuna olan marağı yüksək səviyyədə olacaqsa, biz onları əlbəttə ki, axtarışa cəlb edəcəyik. Ümumilikdə axtarış itlərinin 8-10 yaş arasında balansdan çıxarda bilərik. Çünki 6 aydan və ildə 2 dəfə biz itləri attestasiya keçirdirik. Attestasiya eləyərək yoxlayırıq və müəyyənləşdiririk ki, bu xidmətə nə dərəcə yararlı, yararsızdır. Bundan başqa hücum mühafizə və digər başqa lazım, xidmətə lazım olan
obyektlerin muhafizəsi üzrə də itlər təlim eləyirik. Əməkdaşlar üçün bizim ixtisas vermə və ixtisas artırma təlim kurslarında iki istiqamət üzrə də bunlar burada hazırlanır. Demək, ixtisas vermə və ixtisas artırma təlim kurslarında həm nəzəri, həm praktiki məşqələr həyata keçirilir. Nəzəri praktiki məşqələrdə biz bunların teoriyasını gizli saxlanıc yerlərindən məlumatlandırırıq və izah edirik. Dərslər əsasən foto və video materiallardan ibarət olaraq layihələndirilir və hazırlanır, təlim olunur. Praktika isə biz bunları real olaraq əməkdaşlarımıza göstəririk və onları izah edirik ki, qaçaqmalçılıqla mübarizədə nə kimi fəaliyyət göstərərək qaçaqmalçılığın qarşısını ala bilsinlər. Dövlət Gömrük Komitəsinin digər dövlətlərin gömrük orqanları ilə imzaladığı əməkdaşlıq və qarşılıqlı yardım haqqında sazişlər çərçivəsində Kinoloji Mərkəzin bazasında bir çox dövlətlərin gömrük orqanlarının kinoloji əməkdaşlarına təlim kursları keçirilib və narkotik vasitələrin axtarış üzrə təlim keçmiş axtarış itləri onlara əvvəlsiz olaraq hədiyyə edilib. Kinoloji Mərkəzin bazasında Türkiyə, Gürcüstan, Makedoniya, Monqolistan və Senegal gömrük xidmətinin kinoloqları üçün təlim kursları keçirilib.